Əhməd bəy, Milli Məclisin deputatı Siyavuş Novruzov bu yaxınlarda partiya sədrlərinə, o cümlədən sizə də müraciət edərək bildirmişdi ki, biz mübarizəni kişi kimi aparırıq. Sizcə bu, sizin buna münasibətiniz necədir? Bilirsiniz, həqiqət nə qədər acı olsa da, mən həmişə onu deməkdən çəkinməmişəm. Birinci növbədə bizə müraciət edib ki, yəni müxalifət rəhbərlərinə, Milli Azadlıq Hərəkatının rəhbərlərinə qarşı, yəni biz qeyri-insani, qeyri-əxlaqı mübarizə aparmışıq ya yox. O sualın cavabı şəxsən mən tutaq ki, birinci öz həyatımdan deyim. Mən Azərbaycan Milli Azadlıq Hərəkatına rəhbərlik etmiş bir insanam. Leyl meydanın adını dəyişib Azadlıq meydanı qoymuş bir insanam. Və Azərbaycan tarixinə öz damğasını basmış bir insanam. Məni tutaq ki, 49 yaşında şərləyib həbsxanaya salmaq, xuliqan adı ilə, 6 il iş vermək və yaxud da atamı, anamı infarkt edib öldürərək, mənim atamın, anamın dəfinində iştirakımı təmin etməmək, Siyavuş Novruzov kişilikmi sayır? Və yaxud da elementar şey deyirəm, mənim övladlarım, mənim 6 övladım var. Təsəvvür elə ki, mən həbsxanaya salandan sonra övladlarımın 4 oğlandı da, versivetini buradan uğurladıblar. Yəni, körpə, təsəvvür elə ki. Və yaxud da mənim övladlarım 4 qat, 5 qat Azərbaycan çempionudur. Gedib dünya çempionu olubdu, böyük oğlum, dünya çempionudur. Gəlib burada rəsmi şəkildə bəyanat veriblər ki, biz Neymət Fənahlının oğlunu dünya çempionatlarını qəbul eləmirik. Və uşağa qarşı da, ailəyə qarşı tatal bir mübarizəni aparmaq nə dərəcədə kişiliyə, nə dərəcədə mənəviyyata, nə dərəcədə əxlaqa uyğun sayırlar. Və yaxud da Əli Kərimlinin evinin qarşısında mən türmədən çıxandan sonra tutaq ki, gəlmişəm, yığıblar burada evimdə xəstə, şəxsən evimdə də xəstə, bacım ağır xəstədir. Hər gün yığışırıb binanın qabağında, Əli Kərimlinin ailəsi haqqında, şəxsiyyət haqqında hər cür təhqir, hər cür əxlaqdan, mənəviyyatdan kənar fikirləri söyləmək, hansı kişiliyə, hansı əxlaqa, hansı mənəviyyata sığır. Və yaxud da hələ biraz da qədimə gedək. Lider televiziyasında kuklalar düzəldib, müxalifət partiyaların rəhbərlərini hər cür təhqir etmək, hər cür əxlaqdan, mənəviyyatdan kənar verilişləri kim təşkil edir? Və mətbuatda bugünkü vəziyyətdə mətbuatı informasiyanı açanda bu trollar deyirsiniz də siz. Bu hansı əxlaqa, hansı mənəviyyətə uyğun olan bunlar təbliğat kampaniyası aparır. Və yaxud da İsa Qəmbərin ailəsi haqqında, şəxsən İsa Qəmbərlə, tutaq ki, Əli bəylə mən əks mövqeylərdə olmuş adamlar olmuşuq. İsa bəyin ailəsi haqqında televiziya vasitəsində çıxardıb, o heç bir əxlaqa, heç bir mənəviyyata, heç bir dəyərə sığmayan hərəkətləri eləmək hansı kişiliyə sığır. Və qarşındakı rəqibi şərləyərək türməyə soxmaq, onun ailəsinə, övladlarına qarşı hər cür əxlaqsız hərəkət eləmək hansı kişiliyə, hansı insaniyyətə sığır. Və bir insanın təşkilat sənin rəqibin ola bilər də, rəqib düşmən deyil. Rəqib əslində insanın inkişafında xidmət ilə istəyir siyasətçi olsun, istəyir idmançı olsun, istəyir ədəbiyyatda olsun. Rəqib olmayanda insanla inkişaf eləyə bilməz. Əgər sənin rəqibin yoxdursa, sən necə inkişaf eləyə bilərsən ki? Rəqib düşmən deyil. Bunlar rəqibə düşmən kimi baxdılar. Rəqibin hər cür şərləyiblər, hər cür təhqir eləyiblər. Və atalar sözü deyil, təsir əks təsirə bərabərdir. Məhz bugünkü Azərbaycan siyasətində bu mənəvi dəyərlərin tapılanması, milli, mənəvi, əxlaqi dəyərlərin tapılanmasının birbaşa günahkarı məhz Siyavuş Novruzov kimi, Əli Həsənov kimi, Zahid Oruzov kimi və başqalarının adını bunun siyahını uzatmaq olar. Onların apardığı mübarizənin nəticəsidir, deyir, təsir əks təsirə bərabərdir. Bir insanın deyir ki, hər cür təhqir edirsən, hər cür altazırsan, sən işgəncə versən, deyirsən, adam çığıranda deyir, niyə çığırırlar? Niyə çığırırsan? Biz illərlə təsəvvür elə ki, bu mübarizəni ehtiraz elədik ki, bu cür əxlaqdan kənar, bu cür mənəviyyatdan kədər, bu cür insaniyyətlikdən kənar, bu qədər haqsız, bu qədər ədalətsiz münasibət ola bilməz.
Ancaq meydanı vermək yaltaqlığa, şəxsiyyətsizliyə, alçaqlığa, rüşvətxorluğa, mənəviyyatsızlığa və bunun nəticəsi də bu cür olacaqdır. Və milli dəyəri olan, milli əxlaqı olan, milli qüruru olan insanları sıradan çıxardanda, mübarizə meydanından uzaqlaşdıranda, meydanda təbii ki, kimlərin alacağı boşluğu da kimsə dolduracaqdır. Bu mümkün deyil. Mən şəxsən Nemət Pənahlı olaraq dəfələrlə demişəm ki, mən dostluğu da kişi kimi aparmışam, düşmənçiliyi də kişi kimi aparmışam. Yəni, hətta ən qatı düşmənə də qarşı insan nakişicəsinə mübarizə aparmaz, namərdcəsinə mübarizə aparmaz. Yəni, bu şeylərə biz dəfələrlə dur demişik, haray çəkmişik ki, bu şeyləri eləmək olmaz və bunun nəticəsində də gəlib bu vəziyyət çıxıbdır. Mən bir misal çəkim, bir padişah olur, bu padişahın vəziri ölür. Ancaq padişah çox müdrik bir padişah olur, padişahın vəziri ölür. Padişah öz məmurlarından göndərir ki, gedin vəziriyə layiq 3 nəfər insan tapın gətirin. Həmin ərəfədə də padişahın xəzinəsinə uğru girir, bu həbs edilir. Bu 3 nəfər təbii ki, geyiminə, keziminə, görünüşünə görə viddi fasonlu insan gətirirlər şahın hüzuruna. Şah bunlara sual verir. Deyir ki, bəs mən xəzinəm yarılıb, xəzinəmi oğru giribdir. Mənim də vəzirim ölübdür. İndi mən özümə vəzir təyin eləmək istəyirəm, vəzir axtarıram. Bu məqsədlə sizə sual verirəm da ki, mən neyiniyim? Bax, mən bu o xəzinəmə girənə, bu oğruya hansı cəzanı verim? Biri deyir ki, şah sağ olsun. Onu iki şaqqa elə, az şəhərin ala qapılarından, şəhərin giriş və çıxış qapısından hamı da görsün ki, şaha xəyanət edən, şaha sataşanın aqibəti nədir? Şah deyir ki, əsli bu, apar. İkincini gətirirlər, eyni sualı ikincinə verir. İkinci də deyir ki, şah sağ olsun, onu tikə-tikə doğrad, nə bilim, sazda qız atdır, görsünlər ki, şaha sataşanın aqibəti nə olur. Şah buna da eyni söz deyir ki, əsli bu, bunu da apar. Üçüncü gəlir, üçüncüyə də yenə eyni sualı verir. Üçüncü deyir ki, şah sağ olsun. Şah millətin atası timsalındadır. Rəyyət millətin övladı timsalındadır. Sən birinci növbətə araşdır. Bu şeyin məsuliyyəti sənin boynundadır. Araşdır. Gör, bəlkə o insan elə bir durumdadır, elə bir çıxılmaz vəziyyətdədir ki, çıxılmaz vəziyyətdən aclıq məcbur edib ki, onun gəlib sənin xəzinə uğurluq eləmək məcburiyyətində qalıb. Əgər belədirsə, ölkənin padişahsan, sən ona bir şərait yarad, əslində xəzinəndən də biraz ver, gitsin ailəsinin uşağını dolandırsın. Yox, əgər görsən ki, bu elə peşəkar uğrudur, yəni bu sadəcə olub, bunun peşəsi budur, onda o peşəsinə uyğun olaraq da bir cəza verərsən. Şah buna da deyir ki, əsli bu. Şahın yanında olanlar şahdan soruşur ki, bu nədir? Deyir, araşdırın. Birinci dediyim adam qəssab oğludur. Qəssab oğludur. İkinci cızbızxanaçı oğludur. Üçüncü də vəzir, əsilli nəcabətli vəzir vəkil nəsilindən gələndir. Üçüncünü təyin edir özünə vəzir. Və doğrudan da göndərir ki, araşdırırlar ki, doğrudan da bu iki şaqqalı deyən qəssab oğludur. O bir cizbizxanası oğludur və araşdırırlar da ki, doğrudan da bu oğru xəzinəyə, oğruğa girəndə 7-8 nəfər övladın atası ac, yalavız, səfil sərcərdən vəziyyətdə qalmış çarəsiz bir insandır. Yəni, şahın müdürlüyü budur. Bu günləri Azərbaycanın faciəsi odur ki, qəssab oğulları, cizbizxana oğulları, övladları və yaxud da ümumiyyətlə atasından, anasını tanımayan, atasından, anasından xəbərsiz adamlar ölkədə vəzirlik vəkirlik eləyirlər. Ölkənin bütün fəlakətin kökündə dayanıb bu. Ölkəni bu vəziyyətə gətirilib, çıxarılıb, hakimiyyətdə olan məhz təkrar edirəm qəssab oğulları ki, vəzir vəkil təyin olunmuş qəssab övladları. Bir millətin mənəvi, əxlaqi dəyərləri var ki, o toxunulmazdır. Vaxtı ilə Azərbaycan biz SSR-in tərkibində yaşamışıq, bunu yaşlı nəslin hər kəs bilir. Hətta biz Rusiya əskərliyə gedəndə, ruslar da, qeyri-millətlər də bilirdi ki, Azərbaycanlıya anabacı söyüşü söymək olmaz. Yəni, bu ölüm deməkdir.
Yəni hər bir adam başa düşürsün ki, bu ağzından çıxartdığı söz qanının bahasıdır. Artıq bu günləri aparılan yanlış siyasət, heç bir əxlaqa, heç bir mənəviyyata, heç bir insaniyyətə sığmayan aparılan rəsmi siyasət Azərbaycanı gətirib bugünkü faciəvi vəziyyətə çıxardıbdır. Bunu da o İstiqlal marşında çox gözəl deyir. Nəsə də uzun da əsas o mahiyyətini deyir. Deyir, siper et köksünü, dursun bu həyasız zaxın. O misra deyir, siper et dursun bu həyasız zaxın. Bəli, bu günləri təəssüflər olsun ki, Azərbaycan tutaq ki, 88-ci ildə mən Milli Azadlıq Hərəkatına rəhbərlik etmiş bir insan kimi deyirəm ki, tutaq ki, o ağır məqamda millət tutaq ki, mənə inandı və bütün o fəlakətlərdən nisbətən qoruyub saxladıq biz milli birliyi və Milli Azadlıq Hərəkatına yönəldə bildik. Sonrakı mərhələdə tutaq ki, xalq cəbhəsi çıxdı əsas meydana, yəni müxalif qüvvə kimi o böhranlı vəziyyətdə xalq cəbhəsi gəldi hakimiyyətə, yəni o yenə də ölkənin vətəndaş müharibəsinə, qana qırğına getməsi qarşısı alındı. Xalq cəbhəsi də ölkəni böhrana gətirib çıxardandan sonra, yəni Gəncə hadisələrindən sonra yenə də vətəndaş müharibəsi təhlükəsi yarandı, vətəndaş qırğını yaranmaq təhlükəsi yarandı. O zaman da Heydər Əliyevə qarşı olan inam, bir növ Heydər Əliyevin ağsaqqallığı hakimiyyətə gəlməsi bu qanın qırğının qarşısını aldı. Bu günləri faciə budur ki, nə bu ölkədə bir dənə ziyalı ağsaqqal qalmayıb, sözü eşidirəm. Nə bir dənə partiya rəhbəri qalmayıb. Nə bir dənə təşkilat yoxdur ki, Azərbaycanı bu aparılan şeydən xilas eləsin. Ölkədə nifrət aşılanıb. Ölkədə illərlə üst-üstə yığılan zülüm, müsəqqət elə bir həddə çatıb ki, ancaq cəmiyyət bir-birinə nifrətlə köhlənib, cəmiyyət ancaq qisasçılığına köhlənib və artıq ailələr, övladlar müzakirələrə qoyulur. Və bir insanı sən tutaq ki, həbs edirsən, lap siyasi adamdır. Yəni bu, misal var da, deyir keçin keçəyindən, qoyunu qoyun əyağından. Hüququn bir prinsipi var da, tutaq ki, ata cinayətkardır, ona övlad cavab deyir ki. Övlad cinayətkardır, buna ata cavab deyir ki. Sən bir rəqibi tutsal türməyə, onun ailəsinə, övladlarına qarşı tatal şey yapar. Bu kişilik mübarizəsi deyil. Məhz nakişiliyin aparılan mübarizənin nəticəsində nakişilik meydana çıxır. Və yaxud da tutaq ki, insan lap belə dünyanın ən axırıncı insanıdır, qardaş. Biri var ki, ata, ana, özü imtinə, sən məcbur elə ki, insanları atası, anası ondan imtinə eləsin. Qohumu, qardaşı ondan imtinə eləsin. Bu kişilik mübarizəsidir mi? Bu əxlaqdır mı? Nimət bəy, Siyavuş Novruzov o cümlədən də deyir ki, bu ümumiyyətcə bu məsələli Vidadi İskəndərliyin üzərində köklənmişdir. Deyir, Vidadi İskəndərli heç vaxt, belə deyək də, Milli Azadlıq Hərəkatında iştirak edəmiş. Siz nə deyə, necə qiymətləndir, dəyərləndirsiniz bu fikri? Bilirsiniz, bunun o qədər əhmiyyəti olmayan bir məsələdir. Vidadi İskəndərli nəticədir, səbəb deyil. Mübariz İskəndərlini o vəziyyətə salan nəticəni ortadan qaldırmaq lazımdır. Bizim eyni zamanda bir millət kimi, bir toplum kimi ən böyük fəlakətlərimizdən biri odur ki, biz həmişə nəticəyə qarşı mübarizə aparırıq, səbəbi görmürük. Yəni, tibbidə də, ən azı başa düşən adamlar bilir ki, mən nə deyirəm, tibbidə də bir xəstəliyin diaqnozunu qoymadan onu müalicə etmək mümkün deyil. Yəni, bu nəticəni törədən səbəbi ortadan qaldırmaq lazımdır. Bugünkü vəziyyətdə, yenə deyirəm, öz atasını, məsələn, mən son Əli Həsənovun çıxışına baxdım. Bu mətbuat şurasında. Konkret olaraq onun göstərişinin səbəbi oldu ki, söyün. Jurnalistlərə göstəriş verdi. Vidadi İskəndərli də açıq tekstinə dedi ki, televizorda, İlham Əliyev, mənə söyəcəklərsə, mən sənə söyəcəm. Ən azı bugünkü vəziyyətdə bu söyüşün qabağında bu biri var, bu qanı aparır, atalar söz deyir, haramzada barışdırır, haramzada qatışdırır, halalzada barışdırır. Biri var ki, buna bir axsaqqallıq edirsən, çıxasan meydana, bunu bu qanın qarşısına alasan, bu ölkə vətəndaş müharibəsinə aparılır. Bu ölkə qırğına gedir, bütün qırmızı xəttlər keçilib, bütün milli dəyərlər tapdaq altına qoyulubdur. Bu ölkədə artıq axsaqqal sözünə də əhmiyyət verən yoxdur. Nə bilim, bütün mənəvi dəyərlər atılıb əyək altına. Bu şəkildə bu gedişlətirən bu ölkə qana gedir. Bu ölkə qırğına gedir, bu ölkə fəlakətə gedir. Bu ölkənin axırı gətirib çıxardacaqlar İraqın vəziyyətinə, Suriyanın vəziyyətinə, Liviyanın vəziyyətinə buna dur demək lazımdır.
Bu yol yanlış yoldur. Bu yol söyüşlə, təhqirlə, həqarətlə yanlış yoldur. Və istər hakimiyyətdə olsun, istər müxalifətdə olsun, bu cür danışıq tərzi heç bir bəraəti yoxdur. Heç bir formada bəraət qazandırmaq mümkün deyil. Yəni buna kimsə təkrar edirəm, dur deməlidir. Şəxsən mən təsəvvür edin ki, mən müxalifət mövqeyində dayanan siyasi partiya rəhbəriyəm. Ancaq mən bir mənalı şəkildə bəyan eləmişəm ki, qardaş, öz ölkəmizdən xarici ölkələrə, xarici dövlətlərə şikayət eləmək xəyanət saymışam. Dövlətçiliyə, milli mövqeyə. Ancaq tox ki, sən mənim kimi adamı şərib salırsan türmüyə, Azərbaycan məhkəmələrdə şey eləmir. Hüquqşünaslar da deyir ki, qardaş, sən Avropa məhkəməsinə əgər çıxartmayacaqsan, sənsin müdafiə eləmir. Mənim kimi adamın son nəticədə aparıb işini Avropa məhkəməsinə çıxardan kimdir? Mən ümumiyyətlə eləmirəm o. Mən konkret olaraq görürsən çıxandan sonra dayandırdım. Ancaq tutaq ki, mən burada əgər mənim hüquqlarım Azərbaycanda müdafiə edilmir. Amma bu yaxınlarda Avropa məhkəməsi barəsində qərar verir. Deyirəm də mən tutaq ki, məndən xəbər, çünki o dövrdə təkrar edirəm, mən bunu demişəm. Ancaq vəkillərim məndən şərt kəsib ki, ailəmlə də mən özüm türmədəyəm. Yəni biz bu işi Avropa məhkəməsinə çıxartmayacaqsa, biz müdafiə eləmirik. Niyə? Çünki vəkil də bilir ki, Avropa məhkəməsinə çıxardığı işdə onun müəyyən gəliri var. Müəyyən marağı var. Anlada bilirəmmi? Yəni mən onu deyirəm də ki, yəni mənim kimi əgər bu qədər sərt mövqeydə duran adamın işinin aparıb Avropa məhkəməsinə çıxarılmasında günahkar kimdir? Məsələn, mən həbs edilib salmışam türməyə. Təkrar edirəm, atam anam infarkt edilib öldürüb yerinə buraxılmayıb. Bütün əmlakım, torpağım, o kətdə 15 hektar torpağımız var idi. Boğaza qədər salmışam borcun içərisinə. Və oradan çıxıb tutaq ki, mən ən azı vəziyyətdən çıxmaq. Burada da torpağı satıb deyib ki, tara gedirsən, ged. Və sonra da mənim qarşıma çox heç bir əxlaqa, heç bir insaniyyətə sığmayan şərt qoyublar ki, sən bu şərtlərlə bu sənin torpağı qaytaraq da. Bu hansı əxlaqa sığır, hansı insaniyyətə sığır? Bir təsəvvür elə ki, elementar şey edirəm. Məsələn, mən kiçik oğlum, indi o mütəxəssislərin dediyinə görə 4 oktava səsi var. Mənim övladım da, Aybəniz Haşimova da mənim övladımdan xüsusi məşğul olur. Ancaq bunu nə cür qorxutdularsa, tutaq ki, bu uşaq oxumağa getmir. O biri oğlumu tutaq ki, aparmışam, saz məktəbinə qoymuşam. Saz məktəbində də bunun siyasətə nə dəxil var ki? Saz məktəbində. Oradan 3 gündən sonra zəng eləyiblər ki, uşağı gətirmə. 50 nəfərlik, mən şadlıq evlərinin birində danışmışam 50 nəfərlik banket verməyə. Miləndəki Nemət Pənahlı nə oğludur? Bu banket bizim şeyi ləğv eləyiblər. Yəni bu məmləkətdə bəs yaxşı nə edək? Yəni bu hansı əxlaqa, hansı mənəviyyata sığır? Və bunun axırı nə olacaqdır? Mən o bir dəfə misal çəkmişdim. O bir o Əlibala Hacı bəy Əfsanəsiz illərdə əsərində çox maraqlı bir səhnə var. Deyir, orada dilənçi oturur, bir tacirin mağazinin qarşısında dilənir. Bu tacir də xurmanı yeyir, atır bu dilənçinin başına çırpır, dilənçinin başına dəyir, düşür papağın içində. Demək, axşama qədər bu proses davam edir. Tacir xurmanı yeyir, çərdəyini atır dilənçinin başına, dilənçinin dəyir başına, tökür papağın içində. Axırda da sonda o papağı gətirir dilənçi. Axşam. Gətirir, deyir, bunu çək. Bunu çəkir. Çəkir 5 kilo. Götürür 5 kiloluq daşı, birdən çırpır tacirin başını, taciri öldürür. Yəni bu zərrə-zərrə atdığı, orada çox ibrətamiz bir şeydir ki, yəni sən bu məzlumun başına zərrə-zərrə atdığın şeyi, bu birdən sənin başına çırpılacaqdır. Nemət bəy, bu Avropada məsəl üçün blogerlər var ki, mübarizə aparırlar aktiv şəkildə. Onların bəziləri qəbul eləmir ki, təhqir, söyüşlər var. Sizin münasibətiniz necədir? Bax, Orduxan Teymurxan var, Tural Sadıqlı var, Məhəmməd Mirzəli var və Vidadi İskəndərli də həmçinin digərləri. Bunları yəqin ki, izləyirsiniz. Birbaşa mən fürsətdən istifadə eləyərək, özünü Azərbaycanda sayan, özünü Azərbaycanda övladı sayan, istər xaricdə olan, istər daxildə olan, siyasi mübarizə aparan insanlara mən üz tutub xahiş edirəm. Biz bir millətin təmsilçisiyik. Biz istəsək də, istəməsək də. Bir anlıq təsəvvür edin. Tutaq ki, Azərbaycan adı Dubayda hallananda hansısa bir
əxlaqsızın adı hallanmır, Azərbaycan xalqının adı hallanır. Bu, o milli mənəvi dəyərlərə zidd olan hərəkətlərdən imtina edir. Hər kəs öz oturuşlarda bir misal verir, hər kəs öz dilinin altında, hər kəs öz şəxsiyyətinə, əxlaqına yaraşanı yapar. Yəni biz əxlaqdan kənər, mənəviyyatdan kənər mübarizəni meydandan çıxartmalıyıq. Bunu özümüzə rəva bilməməliyik. Özümüzə rəva bilmədiyimizi başqalarına rəva bilməməliyik. Bunu etmək olmaz. Yəni heç bir formada qurşaqdan aşağı vurulan zərbələr qəbul edilməzdir. Əxlaqdan kənar atılan addımlar qəbul edilməzdir. Zərrə qədər ləyaqət olan, mənəviyyət olan, şəxsiyyəti olan insanlar bütün gücü ilə çalışar ki, bunlar olmasın. Ancaq eyni səviyyədə də insana sən, əgər deyirəm də, mən türlü deyirəm, məsələn, insanı salırlar işkəncənin altına, işkəncə verirlər, öldürürlər. O da çığırır, söyür. Başqa çarə qoymayan, indi bu neynəsin, bu işkəncənin altındakı atdığın adam ölməsin. Ancaq mən şəxsən təkrar edirəm, o insanlara da müraciətim odur ki, heç bir formada biz Azərbaycanı rüsva eləyə bilmərik. Biz Azərbaycanda o xaricdə yaşayan da Azərbaycanın təmsilçisidir. Azərbaycan hakimiyyəti də istəsə də istəməsə də Azərbaycanın təmsilçisidir. Bu müxalifət də Azərbaycanın təmsilçisidir. Bu hakimiyyət nümayəndəsi də Azərbaycanın təmsilçisidir. Biz elə bir hərəkət etməməliyik ki, bizim davranışımıza, bizim əxlaqımıza, bizim şəxsiyyətimizə baxıb bu millətə nifrət eləsinlər, bu dövlətə nifrət eləsinlər, bu cəmiyyətə nifrət eləsinlər. Birinci mənim sözüm, çünki hakimiyyət bunu durdura bilər. Yəni bu şeydə ən böyük günahkar hakimiyyətdir. Və yaxud da tutaq ki, müxalifətdən kim vəzifədən çıxıb bunun ailəsinə təsir eləyəsən ki, ailəsini boşasın. Qardaş, bu heç bir formada, heç bir əxlaqa, heç bir mənəviyyətə sığmayan bir hərəkətdir. Bu günlər mən hakimiyyətə deyirəm, bu söhüş söhbətdə, bax, bütün istənilən mübarizə, bax, istəyirsən ailə arasında olsun, istəyir iki nəfər arasında olsun, iki istəyir qonşu arasında olsun, istəyir millətlər arasında olsun, istəyir dövlətlər arasında olsun, bu sözdən başlayır. Sözdən başlayandan sonra sən birini təhqir edirsən, onun cavabını alırsan. Ondan sonra keçir silahlara, ondan sonra keçir müharibələrə. Və birinci bunu götürür də təbliğat deyirlər də, təbliğat var. Məsələn, görürsən, İraq müharibəsində mən fikrimi əsas tutmaqdan tutaq ki, İraq məsələsində nəyin edirlər? Birinci Səddamı təbliğata vardılar ki, bu kimyəvi silah buraxır, belə, ondan sonra getirdilər müharibəyə. Və bunun artıq qana çevrilməmiş durmaq lazımdır. Bu gedir müharibəyə. Bu gedir vətəndaş müharibəsinə. Bu ölkədə bütün dəngələrin, bütün şeylərin talmasına gedir. Bunun da qarşısını müxalifət ala bilməz, hakimiyyət ala bilər. Əgər hakimiyyət belə qeyri-insani, ədalətli münasibət göstərsə, onda o deyən şeyləri də millət daşqalaq eləyir. Yadımıza salırıq. Bax, meydan hadisəsi vaxtında ən azı bütün bu milyonlarla insan iştirak edib. Biz neyinirdik? Orada bircə kəlmə deyəndə ki, filan kəsə ağır olsun. Ağır olsun deyirdik də, məsələn, Milli Azadlıq Hərəkətinə qarşı, xalqa təzə. O adamlar evdə vahimə çəkirdi ki, məsələn, bu hərəkəti edənlər ki, meydanla onu ağır olsun deyəcəklər. Bu ictimai qınaq onu daşqalaq eləyər. Əgər bu vəziyyətə gətirib çıxarmazsa, kimsə cəsarət eləyib, kiminsə ailəsini, uşağını müzakirəyə çıxarda bilməz. Və ictimai qınaqdası o qədər dəyərlər tapdalanıb ki, vaxtı ilə bir dənə ağır olsun sözünə görə, adamlar vahimə içində idi ki, adam mənə meydanda ağır olsun deyəcəklər. Ancaq tondan sonra yerində milli azadlıq uğrunda mübarizə aparan, əxlaqlı insanlar, ləyaqətli insanlar, mənəviyyətli insanlar, milli qüruru olan insanlar, öldürülən öldürüldü, türmələrsə salınan türməyə salındı, ölkədən didərdin salınandan salındı, bütün yaltaq, şəxsiyyətsiz, mənəviyyatsız, əxlaqsız adamlara meydan verildi. Bunda nəticəsi bu olacaq da. Bunda nəticəsi bu olacaq. Adamları düşündürmür ki, tutaq ki, ölkənin taleyi, millətin taleyi, dövlətin taleyi, bu yaltaq adamlar, bu şəxsiyyətsiz adamlar sadəcə olaraq yaltaqlansınlar, hakimiyyətdən nəsə qoparsınlar. Və təsəvvür edin də, 88-ci ildə, mənə şər atan, böhtan atan kimi mən Heydər Əliyevin adamıyam. Və Heydər Əliyevi Vəzirovun dövründə, Ayaz Mütəllibovun dövründə təhqir eləyən, onun əleyhinə kampaniya yapan adamlar bugün hamısı Heydər Əliyevçi olublar. Və şəxsən bu adamların lazım gəlsən, mən bir-bir adlarını sayaram da ki, bunlar tutaq ki, Vəzirovun vaxtında, Ayaz Mütəllibovun vaxtında
təhqir edirdilər ki, mən onu müdafiə edim, sübut eləsinlər ki, Nemət Heydər Əliyevin adamıdır. Və bu adamlar üçün heç bir fərqi yoxdur. Sabah Andraniki də gətirib ölkənin başında qoysan, ona yaltaqlanacaq. Onun marağı odur ki, hakimiyyətə yaltaqlansın, hakimiyyətdən nəsə qoparsın. Onu nə millət düşündürmür, nə vətən düşündürmür, nə milli əxlaqi dəyərlər düşündürmür. O hakimiyyətə yarınaraq hakimiyyətdən nəsə qoparsın. Hakimiyyət də, dövlət başında olan adam da bunları ən azı biləndərdir. Mən yenə deyirəm, Allah həmişə misal çəkmişəm, rəhmət eləsin, nənəm 118 yaşında rəhmətə gedib. Deyirdi ki, it küçüyü tutanda da, qapıda it saxlayanda da bilin ki, hansı itin küçüyünü tutmuşsunuz. Hansı itin küçüyünü qapında saxlayırsan? Yəni, bu o qədər mən fikirləşirdim ki, bu nə deməkdir? Və ancaq bu günləri düşünəndə ki, nə qədir dərin bir mənalı var, atalı sözdür, ot bitər köküslə, əsli nə isə yovşan bəsləməklə çamənzar olmaz. Vəfalıya əmək çəksən itirməz, bedasın nəsiyyət öyüd götürmək, qabaq tağı tərşamama bitirməz, göy söhüddə heyvə olmaz, nar olmaz. Və yaxud aşıq ələsəl deyir ki, quyruğun kəsməklə qurd olmaz tula, zatından xaindir, tutacaq səni. Yəni, bu hakimiyyəti, milləti yüksətməyin də bir yolu var, milləti alçatmağın da bir yolu var. İkinci yolu yoxdur. Milləti yüksətmək üçün, milləti inkişaf elətdirməkdən ötürü, millətin içərisindən çıxan istedadlı, qabiliyyətli, savadlı, elmli, təhsilli, şəxsiyyətli, ləyaqətli insanları çəkirsən vəzifəyə, o da hər bu vəzifəyə çəkilən adam da öz o dövlətin bir, hər bir vəzifə bir funksiyanı yerinə yetirir də. Oranı inkişaf elətdirir, o kollektivi yüksəldir, milləti inkişaf elətdirir. Əgər bir milləti alçatmaq istəyirsənsə, onun içindən yaltaq, şəxsiyyətsiz, mənəviyyətsiz, savadsız, əxlaqsız, heç bir dəyəri olmayan insanları çəkirsən vəzifələrə, onlara meydanı verirsən, o da milləti məhv edir. Bu da milləti məhv edir. Ən azı bu günləri ölkədə yüzdə şəhid ailələri evlər dağıdılır. Qazilərdən rüşvət alınır. Yəni, ölkədə haqsızlıq, ədalətsizlik baş alıb gedir. Bu vəziyyətdə biz hara gedirik? Bu prinsiplə biz neyini yə biləcəyik? Yəni, bunun sonunda, Azərbaycan təkirirəm, bu gedişə dur deyən olmasa, bu gedişə bir ağıl, yəni hissiyat, nifrət, nətər deyilə bir-birinə olan qəzəb davam eləsə, ölkənin son aqibəti Liviyanın, Suriyanın, İraqın, ən yaxşı halda İranın vəziyyətində olacaqdır. Ancaq buna da kimsə dur deməlidir. Təkrir edirəm, bu gedişatına ölkə fəlakətə gedir. Ona görə də mən üzümü tuturam. Gerçək mənada, istər iqtidar nümayəndəsi olsun, istər müxalifət nümayəndəsi olsun, mən həmişə bunu dəfələrlə demişəm ki, Azərbaycanda müxtəlif partiyalar var, ən azı 50-dən yuxarı rəsmi partiya var. Ancaq mən Azərbaycanda iki partiya tanıyıram. İki partiya tanıyıram, prinsipal nöqteyi nəzərdən. Biri Milli Vətənpərvərlərin partiyası, yəni millətini, vətənini sevən insanlar. Biri də vətəni, milləti sataraq, vəzifəyə, şöhrətə, pula, sərvətə hər cür şeyi satacaq adamlar. Bu həm hakimiyyətdə var milli vətənpərvər insanlar, həm müxalifətdə var. Həm hakimiyyətdə vətəni də, milləti də, şərəfi də pula xarici ölkələrə satanlar var, həm müxalifətdə var. Mənim müraciətim o satqınlara deyil, mənim müraciətim milli vətənpərvər qüvvələrədir. Milli vətənpərvər, bu vətən bizimdir, bu millət bizimdir, bu dövlət bizimdir. Əgər biz bu vətənə, bu dövlətə sahib çıxmasaq, biz bu əxlaqsızlığa, bu mənəviyyatsızlığa, bu satqınçılığa, bu şərəfsizliyə dur deməsək, bunun qarşısını almasaq, onların o milli satqınlarında, əxlaqsızlarında gətirib cəmiyyətə çıxardacağı yer bəllidir. Bəllidir. Ona görə də dur deməliyik.